Kızlar salam. Yeni günümüzə, videomuza hoş geldiniz. Bugün mən çox heyecanlıyam, çox sevinçliyəm. Bu heyecanımı, sevincimi sizlərlə paylaşmaq istədim. Çünki mən elə ümid edirəm, elə hiss edirəm ki, məni sevərək izləyən takipçilərim mənimlə birlikdə seviniləcəklər. Biz bir qərara gəldik. Daha doğrusu yoldaşımın qərarıdır və mən onun qərarına saygı göstərdim, hörmətlə yanaşdım. Çünki çox əziyyət çəkən, ailəsinin qədrini bilən, çalışqan bir yoldaşdır. Körpələrini ən gözəl şəraitlərdə yaşatmayı sevən bir atadır. Və belə atanın önündə deyil də yanında durmayı hər zaman tərcih etmişəm. Və durdum da, əlindən tutdum da. Biz qızlar bugün maşın almağa gedirik. Mən ümid edirəm, bir gün sizlərə ev alırıq, xəbərini də verəcəm. Amma unutmayaq ki, hər şey Allahın razısı ilə olur, icazəsi ilə olur. Allah necə yön görübsə də o cür olur. Bizə də bu dəfə maşın yön gördü. Biz maşınsız edə bilmirdik. Çünki qismət işə gedir, işdən gəlir, taksilərə çox pul xərcləyirdi. Ona görə maşın bizə mütləq lazım idi. Maşını da necə alırıq? 2 ay bundan qabağa biz bir maşın satmışdıq. Bunu da sizlərlə paylaşmışdım. O maşının pulu dururdu və bu 2 ay içində çalışdı, qazandı, o pulun üstünü doldurdu. Maşının pulunun yarısının ödənişini edirik, yarısının ödənişini kreditə bağlayırıq. Yəni, hamısını birdən verib almırıq. Amma nə maşında, hara gedirik, haradan alırıq, onu bilmirəm. Mənə də sürpriz olacaq. Bu sürprizi də sizlərlə birlikdə yaşamaq istəyirəm. Sizlərlə birlikdə bölüşmək istəyirəm. Biz yavaş-yavaş hazırlanmaya başlayırıq. Alixan, mən qismət gedəcəyik. Ali məktəbdə qalacaq. Alinin kontrolünü dərsləri var. Ali getmək istəmədi ki, mənim ballarım aşağı düşəcək, məktəbdən qalsam. O, oxumağı daha çox tərcih edir. Oxumağını istəyirik bizdə. Gözəl də qiymətləri var, balları var. Və indi biz Alini məktəbə düşürəcəyik. Hələ dərsinin başlamasına da 2 saati var. Müəlliməsinlə tanışdıq. Dedi, gətirin, düşürün. Mənim kabinetimdə durar. Siz işinizi görərsiniz. Biz üçümüz gedəcəyik. Gedək görək, nə maşın alırıq, necə maşın alırıq. Buradan sadəcə onu demək istəyirəm ki, Allah arzusunda olan hər kəsə nəsib etsin, qismət etsin, nə arzu diləyi varsa da Allah hər kəsin diləyinə çatdırsın. Biz yaşlanan hazırlanan qızlar, sizləri etap-etap çəkəcəm, sizlərlə paylaşacağım. İnşallah izləyərsiniz, inşallah maraqlanarsınız, mənimlə birlikdə sevinərsiniz. Allah hər birinizə nəsib etsin. Nə arzunuz varsa da. Qarın içinə girməyədi. Qarlarımız əriməyə başladı. Hava şəraitimiz də baxın, belədir. Günəşdir. Alixan. Alixan.
Biz geldik kızlar. Buradayız. Maşınlara bakımlar, ölçürler, biçirler. Məni soruşarsınızsa da mən şokdayım. Yatsam heç yuxuma girməzdi ki biz də gəlib salondan maşın ala bilərik. Buradan sadəcə arzusunda olanları Allah nasip etsin deyirəm. Ürəklərində hər kəsində arzusu varsa da, nə istəyi varsa da Allah yol açsın, nasip etsin, arzularına çatmayı. Mən burada maşınları görüb şok oldum, inanamadım. Yenə də tam inanabilmirəm, aforluq olmamış inanabilmirəm. Amma çox şükür, çox şükür Allah'a ki, buraya tən gəlib bu salona girib bizə bu maşınlara bakmaya, rəhmətlərlə oynamaya nasip elədi. Yəni imkan verdi ki, biz də bu şeyi edə bilərik. Allah hər kəsin üzünü götürsün. Allah istədiklərinə çatdırsın. Çox sevincliyəm. Çox həyəcanlıyam. Hələ hansı maşını seçiblər onu deməyəcəm. Birazdan sürpriz olaraq göstərəcəm. Bu sevincimi sizlərlə paylaşmayı çox istəyirəm. Alixan, bu mu gözəldir balam? Krasni mi gözəldir? Burada sini var, violi var, burada seri var. Hə? Sürpriz olsun deyil mi? Takipçilərimizə sürpriz olsun hansını seçəcəklər. Hələ bu çorniyə baxırlar. İnşallah hər şey gözəl olar, qaydasında olar. Ali Xan, beğendin mi? Nə oldu? Nə oldu? O bir şey düzəlir mi? Sizə dayılə mi? Asili. Allah canına sağlıq versin.
Allah oğluna nasip eləsin. Sənin var, Allah oğluna nasip eləsin. Sağ ol. Ali xan. Nə tərsən olur? Elə mi? Gecə səhərə yatmıblar inansam. Zoruna yatdırmışam. Gel oğlum, elini ver görüm. Ay Erkan. Ali Khan. Tez tez gel. Yavaş, maşına gel. Sağ ol Asif. Ali Khan, nasıl maşındı? Hele bilmirsen mi? Ben de bilmirəm oğlum. Sürpriz mi olur? Mama ilə Ali Khan'a sürpriz mi olur? Gel görüm. Bu maşınların biridir değil mi? Hansı maşındı? Hı? Hansıdır? Hansıdır oğlum? Mama bilir ama mama demir. Ali Khan, oğlum, kimin maşınasıdır o? Papa'nın. Hı? Demin bakın, kime demeyeyim?
istəmirəm ya. Niyə balan? Porsche gəlmirəm. Çəkil ya, kartelə bax. Əyəl kartelə bax deyirəm, gör var mı yerində, qoy qalın başı da. Ay kismet. Sağ ol Porsche, sağ ol. Eğer yaltaklanmak lazım da ha. Sağ ol ya, sağ ol ya. Ay Allah, çok şükür ya Rabbim. Allah arzusunda olanlara da kısmet etsin. Çok şükür, çok şükür Allah'ım, çok şükür. Mama, sana kurban olun mama. Bize de sevinirler. Sağ ol Asif, sağ ol. Sağ ol, çok sağ ol. Təzə maşın, təzə böyük almağa Allah qismət eləsin. Amin. Yaxşı yol, bana qismət verdi ki, daha buradan anır özün gel. Fikir yox. Elə mi? Elə mi oldu? Gəl balam, gəl otur. Ay sən gir. Buy mamasına qurban. Gəl otur, görün. Mahniyə qalanda ben oxumağı verəm özü. Bismillahirrahmanirrahim. Ay kismet, necə hiss edirsən? Buradan nəsə demək istəyirsən mi? Allah arzusunda olanlara kismet eləsin. Amin.
Amin. Mamasının ürəyi. Necəsən? Yaxşı, aşkım. İndi hara gedirik? Köyə. Aleni məktəbdən götürməyə. Ali bilmir. Nə deyir? Ali deyir ki, nə maşını götürdünüz? Sən də demə. Deməmişim. İndi sürpriz edirik. İndi bax, Ali bilmir. Hansı maşını. Peç təzər deyir. İnə baxsana. Allah xeyrimizə qismət eləsin. Amin. Allah olmayanlara da qismət etsin. Arzusunda olanlara da qismət etsin. Buna bax, sən can. Göstərir. Belə dönəşəyəm deyini. Ay, qismət. Jizinin də peri biraz. Aha, peri biraz. Nə, sən görmüşsün kənəyisin? Mən də görməmişim, sən də görmüşsün. Yəni, birdən qərar verdin də, sən də.